Sanki yağış göydən bardarla əndərilirdi. Hər halda belə olmasa da, amma bu dəqiqə baş verən təbiət hadisəsi bundan səvayi qeyri təsir bağışlamırdı. Bir-birinin ucuna calanmış su şırımı göydən şəlalə tək sürətlə yerə axdığında, asfalt döşənmiş yollar onun ücbatından çaşbaş qalıb suyu özündən kənar etmək üçün onu axıtmağa yer tapa bilmirdilər. Bu minvalla səmtini, yolunu tapıb axa bilməyən su ümmanlığı gediş-gəlişin çox olduğu küçədə torpaqdan yuxarı qalxmışdı. Bu su düz bir il ətrafdakı göy-göyərtiyə, ağaca daşa bəs edərdi ki, doyunca içsin. Ancaq yağışın bu cür davam edib, kəsməməsindən adam belə güman edirdi ki, göy yerdən intiqam alır. Acığı soyanda öz ipini özü yığacaq. Ancaq indi kiminsə bəsdir deməsi nəinki onu susdura bilər. Əksinə, coşub tüğyan etmiş ehtirasını daha da tarıma çəkib cuşa gətirər. Təbiət təbiətdən acıq çıxır, özü öz içini didib dağıdır, yığılmış kinini püskürürdü. Göyün durmadan lənətlədiyi yerlə bərabər indi mən də əzab çəkməli olmuşdum. Maşını sürətlə qovur, evə tez çatmaq üçün başqa nə edəcəyimi düşünürdüm. Çünki getdikcə artan su motoru islatdığından maşının bəzi hissələrindən qulağıma xoş olmayan kənar səslər dəyirdi. Bu da narahatçılığımın üstünə əlavə qayğı yükləyirdi. Nəhayət ki, mərkəzi küçəni keçib, maşını döndərib onu ensiz, nahamar, balaca yola saldım. Bizim evimiz bu yolun sonundakı sağa burulan balaca dalanda yerləşirdi. Gecədən bir o qədər də çox keçməmişdi. Demək olar ki, gündüz biraz bundan qaba taxt tacını qaranlığa verib adamlarla vidalaşmışdı. Amma yağış və onunla daban basma gələn dəli külək gecəni daha da qatılaşdırmış, ətrafı ürək qubarladıcı kədər səpmişdi. Yağışın nizamlı və dayanmadan yağmasından küçə kədərli bir sima ilə öz təkliyindən yetim tək görünür və bu zaman ürəyim istədiyi təkcə odur ki, mən də kimsəsizliyin bürüdüyü bu aləmdən qaçım və evə tez yetişim. Maşının şüşə silənini işə salıb, pəncərəni təmizləyib, aydınlığa çıxarandan sonra bir inni cinninin görünmədiyi bu ətrafda birdən-birə bir nəfər düppədüz qabaq təkərin dibində peyda oldu. Əvvəl elə bildim, məni qara basır. Onun içində gözlərimə inanmadım. Amma kişi sağ əlini qaldırıb, maşının üst qapağına zərblə vurub mənə dur əmri verəndə, gördüyümün yuxu yox, gerçək olduğuna əmin oldum. Onun bu qəfil hərəkətindən diksinib özümü itirdim. Qorxu məni bürüyüb başına götürdü. Aramızdakı fasilə çox az idi. Elə onun üçün də məndən betər qorxmuş xanımım çığırdı. Bu zaman ayağımı tormuzun pedalına möhkəm basıram. Yer yaş olduğunda maşının təkərləri saxladığım yerdə qalmayıb qabağa sürüşür. Əgər o kişi özünü cəld kənara çəkməsəydi, zərrə qədər gec tərpənsəydi, maşın altına düşüb özünü və məni xətərə salacaqdı. Maşını söndürüb tez düşürəm. Yağış dənələri düyünlənmiş yumruq kimi gözlənilmədən zərbələrini başıma, boynuma, üzümə və hara gəldi bədənimə çırpır. Ona tərəf gedib qışqırıram. Huşun hardadır? Vurub kəllənə? Kişi bir an dinməyib, üzümə diqqətlə baxdı. Onun susması məni daha da qızışdırıb halımdan çıxartdı. Rədd ol evinə də. A kişi, məgər bayır havasıdır? Avara-avara nə veyillənirsən? Cəmatı niyə xətərə salırsan? Ona suallarıma cavab verir, nə də deyinməyimə məhəl qoyurdu. Elə əvvəlki düşdüyü yerdəcə durub məni matdım-matdım süzürdü. Kişi balaca boylu, həm də kök idi. Yöndəmsiz boyu buxunu baxanın göz zövqünü qəti oxşamırdı, əksinə körlayırdı. Adamı baxdığına peşman edirdi. Nahamar, yaşlı yapalaq görkəmi ilə biraz da köstəbəyə oxşayırdı.
onu həyəcan tutmuşdu. Amma çalışırdı özünü aram, sakit nişan versin. Kənardan baxanın onun görkəmində duyduğu təlaşla yanaşı içindən zorla doğmaq istədiyi sakitliyin üst-üstə düşmədiyini açıqca görməmək körlük olardı. O yavaş-yavaş mənə yaxınlaşır. Mən bir söz demirəm, lakin onun reaksiyasını gözləyirəm. O, baxışı ilə ətrafı axtarır, rişxətlə görür. Ona diqqətlə baxdım. Bəlkə hardasa görmüşəm deyə bir an nəzərlərimi sirsifətində gəzdirdim. Kişinin gözləri xaraba yurdun, qoşa çəkilli, boz çilli bayquşu tək hədəqəsində oyum-oyum oynayıb, öz içində cin kimi qaynayırdı. Yırtıcı quş kimi, sanki ac olduğundan hər şeyi didib parçalamağa hazır olduğunu sezdirirdi. Amma ilk baxışdan şikarına hücum etməyə hazır olmadığı üçün məqam gözləyirdi. Elə onun üçün də məni başdan ayağa süzüb deyir. Maşını çox sürətlə sürürdün. Elə bil, harasa tələsirsən. Mən də eyni tərzdə rişxətlə cavab verirəm. Elə bu suala görə özünü təkərin altına saldın. Mənim bu sözüm ona çox toxundu. Sir-sifəti bahar bulud tək tutuldu. Özünü təhqir olunmuş kimi hiss edərək bir an hədəli baxışlarla mənim gözlərimə baxıb donquldandı. Yox, ağa, mənim sənlə mühüm işim var. Onun sözünü çox ciddi tutmayıb, səbirsiz halda deyirəm. Əgər işiniz sir deyilsə, lütfən söyləyin. Bu cavabından sonra hiss etdim ki, köstəbək boy əsəbləşdi, amma çalışır halını büruzə verməsin. Lakin yenə əvvəlki rişxəndlə, sanki bir balaca uşaqla danışır kimi üstümə qışqırır. Oğlan, adın nədir? Bu dəfə mən cin atına mindim. Bir tərəfdən yağış, digər tərəfdən də tanımadığım adamın qəflətən ortaya çıxıb sorğu sual edib, yolumdan saxlamasına hövsələm çatmır. Elə bu səbəbə görə də təzədən qayıdı maşına minirəm. Maşının qapısını bağlamamışdan qabaq, üzümü köstəbək boya tutub, dedim, sən dəlisən? Mənim adımı bilməkdənsə, dəlxananın ünvanını öyrənmək daha artıq sənin dərdinə dəyər. Bu sözüm onu tutdu və o bir əli ilə çox cəld, su keçirməz üst paltarının yaxasını açıb, bir göz qırpımında belindəki silahı çıxarıb mənə tuşlayır. O biri əli ilə işarə edir ki, maşından düşüm. Yalnız indi hiss etdim ki, həyəcandan bədənimə soyuq tər gəlir. Bu an yalnız maşında oturmuş xanımımı düşünürəm. Onun halını yüngülləşdirmək, niyarançılığını aradan götürmək üçün özümü toxtaq tərzdə başımı döndərib ona baxıram. O qorxusundan yumaq kimi yığılıb, girdələnmiş və gözlərində qorxu dalğalanırdı. Onu sakitləşdirmək üçün sifətimə zorla təbəssüm gətirirəm. Əlimi uzadıb çiyninə qoyur, amma təəssüf ki, bu yerdə təsəlli üçün bir söz tapa bilmirəm. Onsuz da özü hər şeyi görür. Əslində bu yerdə daha çox qorxduğum kişinin özünə nəzarəti itirə bilməsidir ki, gözlənilməz halda odlu silahdan arzolunmaz gülləni boşuna qulağımın dibindən vıldada bilər. Maşından yavaş düşürəm, amma kişi biraz sakitləşir və silahı qaytarıb üst geyiminin altından belinə bağladığı kəmərin üstündəki silah qabına qoyur. Yaxasının düymələrini bağlayır. Belə nəzərə gəlir ki, bizi qorxutmaqdan sadiccəsinə ləzzət alır və bizim düşdüyümüz vəziyyət onu yüngülləşdirir. Mənim sənin üstünə silah çəkmək fikrim yox idi.